Demək olar ki, əvvəldən də binanın qarşısında gözləyirdim. Həmin müddətdə deyir, artıq baxılıbdır işə və növbəti məhkəmə prosesi də yoxdur ilmanla. Amma biz dedik ki, nəyə görə, yəni bizim iştirakimiz olmadan baxılıbdır. O da dedik ki, ehtiyac olmadı. Mən gəldim, gördüm, adamlar buradadır və artıq baxışda işin vaxtı müəyyənləşdirdik və ehtiyac olmadı. Sonra məndən soruşdu ki, fizioli qeydiyyatlıyam, yoxsa yox. Mən dedim ki, bəli, fizioli qeydiyyatlıyam. Bilmirəm, təxmin edirik ki, ola bilsin ki, məhkəməni fizioli rayon məhkəməsində ötürdülər. Ola bilər, ehtimaldır. Amma mən burada gözlədiyim müddətdə hər halda o şikayətçiləri mən tanıyıram üstə. Bu binaya nə daxil olduqlarını, nə bu binadan çıxdıqlarını görməmişəm. Növbət məhkəmə prosesinə bağlı məlumat verdim. İyunun 10-da keçiriləcək, 12:30-da. İddianın mahiyyəti əslində yəni, həmin məktəbdə baş vermiş hadisə ilə bağlıdır. Həmin qadın direktor müavin idi və iddia edir ki, o karusiyaya nəzarət eləməyirdi. Həmçində montajda olan effektləri belə üzünə qarşı aşağılayıcı hesab edirdi. Məsələn, onun hərəkətinin orada sürətləndirilməsin və yaxud da mahnının qoyulması belə fonuna. Mən yəni, o qadını orada müşahidə eləmişəm və mənim onun müşahidə etdiyimə görə və bu qadın burada nəyə görə məntiqələr gəlsin, məntəqə üzvüdürmü, nəyə görə üzvü ilə bu qədər müəllimləri həm o biri məntəqəyə aparır, həm bu biri məntəqəyə daşıyır. Onda, yəni, onlar mənə orada soruşduğum müddətcə belə, yəni bir saat mənə gözlədilər ki, orada çəkiliş aparmaq olmaz, halbuki bu qanunsuzdur və mən jurnalist kimi istənilən məntəqədə çəkiliş apara bilərəm. Və bir saat yaxın mənə gözlədilər, çəkilişə imkan verməyiblər və sonra akt tərtib ediblər ki, mən göyə səs güc alıram və seçkinin gedişatını pozduram, ona görə də mənə icazə verilmir orada çəkiliş aparmaq üçün. Hətta orada imzalar da eynidir, məsələn, yazıblar ki, seçici buna etiraz edir ki, onu çəkilməsin və onun adın və qarşısında imzasını qoyurlar. Halbuki məntəqə sədrinin imzası ilə həmin o iki şəxsin imzası eynidir sənətlədə və həmin sənətdə mən saxlamışam burada, yəni məktəbədə artıq onu göstərək. Eyni zamanda həmin vaxtda qadın deyirdi ki, deməli, qadın 3 versiyayı əl sürüb. Əvvəlki polisə verdiyi ifadəsində, mən qeyd edim ki, əvvəl Bakışar Baş Polis İdarəsində şikayət edəmişdilər və orada ifadə vermişdi ki, güya ki, o ümumiyyətlə məntəqədə olmayıb. Sadəcə məktəbin həyətində direktor tapşırmış imiş ki, hər kəs gəlib gedir və orada yaşıllığı qorumaq üçün onu ora təhkim eləyiblər. Halbuki o direktor mavimdir, bağban deyil. İkincisi dedi ki, o mən soruşanda onunla yaxınlaşanda dedi ki, mən yeməkxanadaydım, mən məntəqədə olmamışam deyir, mən yeməkxanadaydım deyir. Halbuki mən göstərim ki, o iki məntəqədə olubdur, yan-yana olan məntəqələrdə olub və kameranı görəndə də hər dəfə gizlənib və kənara çəkilir. Eyni zamanda o müəllimlərin yanında olur və deyir ki, yox, məsələn, gedəcəklər falan, amma mən göstərirəm ki, onlar getmirlər. Hələ də gözləyirlər ki, növbəti dəfə onlar karuseldə iştirak eləsinlər. Və həmin məntəqədə baş vermiş karusel hadisəsini təsdiq edəcək müşahidəçi var ki, yəni biz əvvəl onunla mən müsahibə almışam və orada gedib deyə. Sonra yəni çox şeylər var ki, biz onu məhkəmədə tələb edəcəyik və orada müzakirə sübutlarımızı təqdim edəcəyik.